Ölkə ərazisində müşahidə olunan yağıntılı küləkli hava şəraiti sentyabrın 9-undan sabitləşəcəyi gün ərzində əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata göre sabah Bakıda ve Abşeron yarımadasında hava şəraitinin değişken buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Gündüz havanın ara bir tutulacağı Abşeron yarımadasının bəzi yerlerinde kısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüz 24-26 dərəcə, Bakıda gecə 17-19, gündüz 24-26 dərəcə olacaq. Atmosfer təzyiqi 766 mm civə sulu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 25-30, dağlarda gecə 6-11, gündüz 13-18 derece olacak.